İkinci və üçüncü ixtisas qrupları üzrə imtihanda iştirak etmək istəyənlər bugün saat 23:59-da Dövlət İmtihan Mərkəzinin internet səhifəsində qeydiyyatdan keçməlidirlər. İmtihanda yalnız göstərilən tarixlərdə qeydiyyatdan keçmiş abituriyentlər iştirak edə bilərlər. Dövlət İmtihan Mərkəzindən verilən xəbərə görə abituriyentlər şəxsi kabinetlərinin hesabına imtihanda iştirak haqqını əlavə edib verilən link vasitəsilə imtihana yazıla bilərlər. Birinci və dördüncü ixtisas qrupu üzrə imtihan vermək istəyənlər isə 4 iyul saat 23:59-da Dövlət İmtihan Mərkəzinin internet səhifəsində qeydiyyatdan keçməlidirlər. Ali təhsil məsələlərinə qəbul imtihanlarının ikinci mərhələsinin ikinci cəhdində 4-17 mart və ya 6-25 aprel tarixlərində birinci, dördüncü ixtisas qruplarının hər hansı biri üzrə ərizə təqdim etmiş abituriyentlər iştirak edə bilərlər.